Kimyovi reaksiyanın sürəti kimyovi tarazlıq mövzusundan ikinci günün suallarına baxırıq. A plus B bərabər C reaksiyasında A maddəsinə görə sürət 1-dir. B bərabərdir 1. A maddəsinin başlanğıc qatığı, yəni C1 bərabərdir 2,5 mol bölü litrdir. Neçə saniyədən sonra A-nın qatılığı 1,5 olar. Düsturumuz belədir. V bərabərdir plus minus delta C bölü delta tau. Buradan da C2, yəni 1,5 bura mənfi yazırıq. Çıx 2,5 bölünsün. Neçə saniyədən sonra deyirsə delta tau yazırıq. Sürətin yerinə də yazacağıq 1. Yəni belə yazın. 1 bərabərdir mənfi. 1,5-dən 2,5 çıxanda 1 eləyir. Mənfi bunda vururam 1. Delta tau da yazıram bura. Və burada delta tau bərabər olacaq 1-ə. Cavab E variantı. Sonra 66 nömrəli testə baxırıq. Hansı reaksiyada təzyiqin azalması tarazlığı sağa yönəldəcək? Biri ki, təzyiqlə həcm tərs mütənasibdir. Təzyiqin azalması deyirsə, deməli reaksiyanın istiqaməti həcmin artması istiqaməti gedir. Yəni burada həcm böyükdür. Böyük. Bir daha deyirəm, reaksiyada təzyiqin azalması tarazlığı sağa yönəldir. İstiqamətimiz sağa olmalıdır. Təzyiq azalırsa, deməli həcm artacaq. Sağ tərəfdə həcm çox olmalıdır. Və biz buna baxanda qaz halında maddələrə baxacağıq reaksiyada. Bəlkə maddələrə təsir etmir. Deməli, burada 4 mol soldadır, 2 mol sağdadır. Bu səhvdir. Sağda mol azdır. Burada 3 mol, burada 2 mol. Bu da səhvdir. Burada 5 mol, burada 4 mol. Bu da səhvdir. Burada kalsium karbonat bərkdir, kalsium oksid bərkdir, duzlar, metal oksidləri bərk olur. Burada da 1 mol qaz var. Bəli, bax, cavab D olacaq. Burada da ki 1 mol N2, 1 mol oksigen, yəni cəmi olaraq 2 mol, bu tərəfdə də 2 mol. Əgər sağ və sol tərəfdə qazların molları bərabərdirsə, deməli buna da təsir etməyəcək. Cavab D variantı. 81 nömrəli testə baxırıq. Reaksiyanın temperatur əmsalı 2-dir. 70 dərəcədə sürəti 0,2-dir, yəni T1 70 dərəcə. Bu zaman sürət V1 bərabərdir 0,2. Reaksiyanın sürətinin 3,2 olması üçün, yəni V2 bərabərdir 3,2 olması üçün hansı temperaturda aparılmalıdır? Yəni T2 bərabərdir sual. Düsturumuz da belədir. V2 böl V1 bərabərdir. Qamma üstü T2 çıx T1 2 çıx böl 10. Və burada biz V2 böl V1-in yerinə yazacağıq. 3,2 böl 0,2 bərabərdir 2 üstü deməli x çıx 70 böl 10. Bunlar ixtisarı getsə burada qalacaq 16 bərabərdir 2 üstü 16 2 üstü 4 deməkdir də. İndi burada biz x çıx 70 böl 10-u 4-ə bərabər etməliyik. Bunun üçün x çıx 70 xətt çəkir, bərabərdir 40-dırsa, onda x bərabər olacaq 110-a. Deməli cavab D variantıymış. 110. Sonra növbəti suala baxırıq. Hansı halda təzyiqin dəyişməsi kimyəvi tarazlığın yerləşməsinə təsir etmir? Təzyiq o halda təsir etmir ki, reaksiyanın sağ və sol tərəfində maddələrin mol sayı bərabər olsun və hamısı qaz halında olsun o maddələrin. Yəni, bəlkə olanları nəzərə almırıq. Burada 2 mol və 1 mol qaz var. Yəni, 3 mol, burada 2 mol buna təsir edir. Burada 3 mol, burada 2 mol təsir edir. Burada 4 və 2 təsir edir. Burada 1 mol, yəni cəm olaraq 2, bu tərəfdə 2, bax buna təsir etməyəcək. Burada da 3-dür, burada 2-dir, buna təsir edəcək. Daha sonra növbəti suala baxırıq, sonuncu suala. 63 nömrəli tapşırıqda hansı halda temperaturun azalması və təzyiqin artması tarazlıq reaksiya məhsulunun alınması istiqamətinə yönəldir? Yəni, məhsulun istiqaməti, yəni sağa yönəldəcək. Temperaturun azalması. Bu mənfidir, bu da mənfidir, mənfidir. Deməli, eksotermik reaksiya düzünə gedən reaksiya istiqamətidir. Yəni sağa doğru yönəlir. Və temperaturun azalması onun istiqamətinə təsir etməyəcək. Yəni
endotermik reaksiyalara bu aid deyil. Eksotermik reaksiya götürəcək və təzyiqin artması tarazlığı, yəni sağa yönəldirsə, təzyiq artsa deməli həcm azalmalıdır. Sağda həcm az olmalıdır. Bura baxırıq ki, C-də biz C ilə D arasında qalmışıq. Bu da 1 mol H2, 1 mol xloç, 2 mol burada, 2 mol burada. Ümumiyyətlə buna təsir etməyəcək. C səhvdir. Burada 4 moldur, burada 2 moldur. Bəli, sağda 2 mol azdır. Deməli cavab D variantı olacaq.